Ay ərzində bu ölkələrin vətəndaşları təkcə İstanbulda 524 ev, villa və torpaq sahəsi alıblar. Ərəblərin İstanbuldan sonra ən çox ev aldığı şəhərlər Antalya və Yalovadır. Mordatda İraq vətəndaşları 317, Səudi Ərəbistanı vətəndaşları 198, Küveyt vətəndaşları 135 mənzil alıblar. Ümumilikdə xarici ölkə vətəndaşları ay ərzində Türkiyədə 1684 ev alıblar. Türkiyədə ev alan xaricilər arasında Rusiya və Əfqanistan vətəndaşları da üstünlük təşkil edir. Təkcə Mordad ayında Türkiyədə ruslar 95, Əfqanlar 81 mənzil alıblar.